Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Əməkdar artist Ülviyə Əliyeva Dilarə Əliyevadan danışıb. Dilarə toparlanmağa çalışır. Çox qayğıkeş insandır. Oktayın valideynlərini və qızlarını düşünür. Oktay Əliyev dəfn edilən zaman Dilarə qaynatası Vidadi bəyə dedi ki, evdə qızlarıma görə ağlaya bilmirəm. Burada isə siz varsınız. Sizə nəsə olsa Oktay məni bağışlamaz. Qeyd edək ki, Oktay Əliyev avtomobil qəzasında dünyasını dəyişib. Qəza zamanı avtomobildə əməkdar artist Dilarə Əliyeva və xalq artisti Mehriban Zəki də olub. Dilarə Əliyeva yüngül xəsarət alıb. Mehriban Zəki isə xəstəxanadadır.